Salam, hər vaxtın xeyir olsun. 7-ci mikrorayonda yeni bir həyət evimiz satışa çıxıb. Ev 3 otaqdan ibarətdir. Bura həyətidir. Həyətdə sanitar qovşağı var. Evin qabağında belə bir çardağı var. Eyvanı var. Dərnəgül metrosuna 3-5 dəqiqəlik yoldur. İri geniş qonaq otağı var. Bura mətbəxidir. Buraya yataq otağının biri. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrələrlə əlaqə saxlasın. Real alıcı üçün endirim olacaq. Burası isə ikinci yataq otağıdır. Çox sərfəli bir variantdır. Kanalımıza abunə olmağı, bildirişləri açıb bəyənməyi unutmayın. Sağ olun, bu günə bu qədər. Təşəkkür edirik.